Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Almaniyada Azərbaycanlı gənc iki ailə üzvünü öldürməkdə, üçünü isə yaralamaqda ittiham olunur. Ölkə az xəbər verir ki, hadisə Saksoniya-Anhalt vilayətinin paytaxtı Magdeburg şəhərində baş verib. Belə ki, 18 yaşlı oğlan 42 yaşlı anasını və 9 yaşlı qardaşını öldürməkdə şübhəli bilinərək həbs edilib. Magdeburg polisinin nümayəndəsi deyib ki, hadisədən sonra bıçaq da daxil olmaqla şübhəli şəxsə aid olduğu deyilən bir neçə əşya ələ keçirilib. Polisin məlumatına görə təqsirləndirilən şəxslər və zərər çəkənlər Azərbaycan mənşəli olsalar da, həm Türkiyə, həm də Rusiya vətəndaşlığı var. Bazar günü baş verən qətl hadisəsi zamanı 18 yaşlı gəncin daha 3 ailə üzvünü yaraladığı bildirilir. Məlumata görə yaralanan şəxslər isə şübhəlinin 13 və 15 yaşlı iki bacısı və 17 yaşlı qardaşıdır. Onlar xəstəxanaya yerləşdirilib.